Salam dəyərli izləyicilərim. Bugün sizə Bakıxanovda, Fidan Şadlıq Sarayının yaxınlığında ümumi 4 sot yarım torpağın içində yerləşən bir həyətdə iki ev. Əzizlərim, baba biri baba bu yaşayışlı olan evdir. Bax bura qonaq otağıdır. Bura mətbəxdir. Bax burada da yataq otağıdır əzizlərim. Əziz izləyicilərim, evimizin qiyməti 130 min manatdır. Buyurun əzizlərim, evimizlə tanış olun. Əziz izləyicilərim, bu yerdə yəqin hamı bilir ki, torpağın sotu, yəni at çölə 30 min manatdır. Elə vallah bu elə torpağın puluna verir elə. Bax, bir dənə də ev baba bu həyətdədir. İndi inşallah iki ev lazım olan ya oğlunu evləndirməli olan. Baba burada buranı da təmir eləyib özünü ev eləyə bilər. 130 min manat əzizlərim.